Kardeş nömrəni niyə açırsan? Biz nömrədə bu. Mənəm o. Oksijeni. Mənəm o. O oksijeni. Hamıya salam əziz izləyicilər. Mən Toğrul Axmed və yanımda it birmişdi mədə. Kimisən? Deməli bu gün yanımızda bizim sürüş aləminin sənətkarlarından biri olan Rəhim 537. Bəli, özünü təqdim elə. Bugün biz ne edəcək? Rəhim dedi ki, yani ben yerimde dinç dura bilmirəm. Yani ben nəsə bir şey eləməliyəm. Nəsə bir şey eləyə video çəkəm. Yani öz gücümü göstərmək istəyirəm. Xalqıma. Yani ki, bəli, yani ki, iki gün trenajora gedib. Və... yani bir sözlə yani yerində dura bilmir. Ona görə gəlmişik biz meşəyə atağar meşəsinə. Gəlmişik atağar meşəsinə. Yani bilənlər bilir bu meşəni. Tanıyan tanıyır. Yani biz meşəyə nəyə görə gəlmişik? Biz məcəl adıq dedim ki, qaldıram, hadi qaldırdım məsələ, atdım dedi ki, video çəkərəm dedik ki, çəkə bilməzsən. Finalda oldu, gəldik atağar meşəsinə. Yani mən özüm yoxlamışam, yani qalxmaq mümkün deyil də, nə qədər eləmişik, ağırdır. Başım kilosu nə qədər var? 1200. Təxmini yani 7200 kilo uzadır. Yani bunun qabağından da dartsan odur. Dalından da diye terazide tek yapsıyordur. Yeni kiloda o çok yapsıyordur. Yani Rahim deyir ki valla ben kalkızarım da bunun hoşuna. Mesela kısası keçirik. Çok danışdıq. Keçerik Rahim görerek kalkıza bilir mi yoksa yok. Aziz izleyiciler bu da Rasim'di. Rasim sen de bu hakta ben tek kaldırarım maşını. Prostan gratma. Bu video adı yani kalkızma videosu. Kalkızma videosu. Tangrat Rahim. Çekici. Tangrat Rahim. Yaxşı, yaxşı, yaxşı. Dayan. Ver. Tamam mı? Tamam. Kalkız da. Dayan, dayan, dayan. Ben ver diyen de versin. Tamam. Bir, iki, üç. Belli, üzdü. Sonra demeyin 212, iki teker üzülmüyüp diye hedef. Gördünüz mü? Allah'ım. Yani ki, Rahim burada tekerin, arka iki tekerini de üzdü. Yani ben de bunun bir tekerini kalkırdım. Hadi mi ya, doğru kalkır diye. Yakın nasıl? Vallahi üzüldüm. Kalkamızı da ya, bir teker. Ya sağ, bir daha sağ, bir daha sol üzüldü. Yetim kalktı. Açtı, açtı. Bir teker üzerinde açtı mı ya az kaldı. Gördün, az kaldı ne dedi? Emel'i başta açtım gördünüz mü? Yani ki teker kaldırmıyor. İstemez tarafım. Maşını kaldın, teker kaldı. Düz gedirəm həyat koymur, arkaya gedirəm rəhim koymur. Salam ala kətçi, balası kət deyin eylər necədir. Gəldin gördün şəhəri, əsən küləy. Mən ancaq irəli gedirəm, arxada qalanlar özləri bilər. Deməli əziz izləyicilər, yəni dedi belə bir dənə ağlımıza gələn bir dənə video çəkək, görə izlənirmi? Bu oğlan yəni dedi ki, mən öz gücümü izləyicilərə göstərmək istəyirəm. Qəş, dedim qaldıraram, inanma. Qaldıraram, inanma. Qaldıra bilmədim. Razvatrika, sigaret əzmi. Maraqlı bir video oldu. Maraqlıydı mı səncə? Şeydi maraqlı. Peçat 07 ayırdım. Vaz ayır cümlədindən. Partataq da. Sən sözləri sən yaxşıysan. Sözü verirəm. Toğrul Axmed. Elə bir sağlıq deyil. Mən deyim Murad. Mən gəlsin. Maşın iki təkər qalxsa da, üçüncü həmişə bagajladır. Kəndir yox mu? Ağaçlasın özünü. Hazır meşələyim Rasim. Deməli, əzizləyicilər. Yəni, hamınız sevilirsiniz, ürəksiniz burada. Videonu yekunlaşdıraq məncə. Yəni Rəhimə və Rasimə xüsusi təşəkkürlər, dərin təşəkkürlər, çox dərin ha, Xəzər dənizindən dərin. Və bizi Instagramdan zətdən də izləməyi unutmayın. Sağ olun, salamat qalın, özünüzə müğayət olun. Sağ olun, tüf senesin var mı? Yaradan yandı.
seven years.